hörmətli dostlar, deməli, Binəqədi rayonu əməkdaşı Vüqar mənim qardaşımın 950 manat borcu olduğu halda qardaşımı həbs elətdirdi onun təqdimatı əsasında. Vüqar həbs elətdirdi. İndi isə, bax biz onun qabağındayıq, mənim şəkər xəstəsi anam bu vəziyyətdədir. Vüqar mənim otu maşınama. Mənim anamı, bax bu vəziyyət bizim ailəmizi demək olar ki, bu son vaxtlar bizim ailəyə olan baskıların ürbatından evimizdə doğrudan və həqiqətən çox pis hadisələr baş verir. Qardaşımın 950 manat aliment borcu olduğuna görə heç bir səbəb gətirmədən Vüqar adlı müstəndik, Vüqar adlı icraçı qeyd elədi ki, güya biz bura 3800 manat qardaşımın borcu var. Hansı ki, mənim qardaşımın 3800 borcu yoxdur. Əlimizdə faktlarımız, sənədlərimiz var. Binəqədi rayon icra olunur. Çox xahiş edirəm bütün dostlar, hamı bunu yaysın. Mənim şəkər xəstəsi və Qarabağ əli olan anam, baxın, bax bu vəziyyətdədir. Mənim anam ölür. Binəqədi rayon icra olunur. İcra nümayəndəsi, icraçı Vüqar, bilmirəm, qoy kağızdan oxuyum adını deyim. Vüqar İcra məmuru Vüqar Cahangiroğlu, Vüqar Cahangiroğlu bizim ailə haqqında müraciət edib. Doğrudan da heç bir əsas olmadan, heç bir səbəb olmadan Vüqarın, belə deyək də, qardaşımın keçmiş həyat yoldaşı Ülviyə Quliyeva gil ailəsi ilə isti münasibətləri var. Bu isti münasibətlərin nə dərəcədə olduğunu dəqiq bilməsəm də, bir onu bilirəm ki, Vüqar adlı icraçı sözün əsr mənasında bizim ailəyə qarşı baskı eləyir, heç bir səbəb olmadan. İndi mən Vüqarın səsini yayacam, bir yarım saatdan sonra buradan gedim Vüqarın səsini yayacam. Vüqar özü qeyd edir ki, aprel ayının ikisinə qədər Cəfərin 650 manat borcu var, amma bugün 3800 manat çıxardı ortaya. Onunla ki, onun 3800 manat çıxardı ortaya. Çünki ortada çox güman ki, hansısa bir sifariş var, ya söhbələşmə var, nə var. Mən dostlardan xahiş edirəm ki, mənim bu danışığım, bu çıxışımı hamısı yazsın. Binəqədi rayon icra şöbəsi. Çox xahiş edirəm. Hamı mənim bu çıxışımı yaysın. Bizi, indi də bizə qarşı olunan haqsızlığa Binəqədi rayon icra nümayəndəliyi qoşuldu.